Dəyərli dostlarım, xoş gördük sizləri. Bugünkü gününüz də uğurlu olsun. İnşallah Xırdalan şəhərindən tam mərkəzdə Təzə Bazar və 3 saylı məktəbin yaxınlığında bazarın arası 100 metrdir. 8 mərtəbəli binanın ikinci mərtəbəsində yaşayışlı binadır. 45 kvadratlıq birdən ikiyə düzəlmə mənzilini satışa çıxarılıb, əla təminlə tam yaşayışlı əşyalı, tam əşyalı satılır. Bura onun sanitar qovşağıdır, bax belə bir sanitar qovşağımızdır. Buradan gəlirik, bu yeri istipoldur, bax bu hissə, qapıdan giriş hissədə istipoldur. Buradan keçirik evin yataq otağına. Bütün əşyalar evdə qalır. Burada onun mətbəx hissəsidir. Mətbəxdə də əşyalarımız qalır. Bəzi əşyalar götürüləcək, qabqacaqdır, xalça palazdır, bunlar yəni götürüləcək. Qalan bütün nə əşya görürsünüzsə evdə qalacaq. Kondisioneri var, bax burada televizor nə qədər, hər bir şey nə qədər evdə qalacaq. Bu ev barədə kimin nə sualı varsa bizdən əlaqə saxlasın. Kvadratı 45 kvadratdır, birdən ikiyə düzəlmə, qiymətə bax. 74 min manata, 74 min manata bu evə sahib ola bilərsiniz. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.